Bugün vətənə geri dönən Azərbaycan güləşçiləri və Tokyo Olimpiadasında ölkəmizi təmsil edən son nümayəndə heyəti hava limanında böyük izdihamla qarşılanıb. Onlara Azərbaycan Güləş Federasiyasının əməkdaşları, idman ictimaiyyətinin nümayəndələri və digər şəxslər qarşılayıb. Sərbəst güləş üzrə Azərbaycan millisinin baş məşqçisi Namiq Abdullayev bildirdi ki, olimpiadaya qatılanlar arasında tarixi zəfərimizlə başa çatan vətən müharibəsində iştirak edən idmançılarımız da var idi. Bugün əldə etdiyimiz uğurlarda onların da payı var. Onu da xüsusilə qeyd edim ki, Azərbaycan yığma komandası, Milli Olimpiya Komitəsi tərəfindən yığma komandamız, olimpiya komandamız 67-ci yerdə qərar tutub. Bilirsiniz ki, Ermənistan isə 69-cu yerdə. 3 qat dünya və 3 qat Avropa çempionu. Tokyo'daki olimpiyadadan gümüş medalla dönən Hacı Əliyev isə Takuto Otoguro'ya qarşı final görüşündə hakimin qərəzli davrandığını bildirdi. Hakim qərəzli əlbəttə orada vardı. İndi burada tam açıq-açıq yani onun belə dərin-dərin izah etmə çətin məsələdir. Əlbəttə yani hamı gördü ki orada haqsızlıqlar oldu. Karate üzrə gümüş medalçımız Irina Zaretska isə bildirdi ki, o dünya çempionatında daha inamla iştirak edəcək. Karate yenidən olimpiada proqramına daxil edilsə mütləq orada gideceğim. Baş meşkçime de demiştim. Bu yarıştan sonra hiç neden heyecanlanmıram, korkmuram. Bu en yüksek seviyeydi. Bundan sonra ele özüne inam hissi gelir ki gidip tatamide hamını parçalayabilirsin. Azerbaycan'a medal getirdiğimiz için sevinirik. Bu tehce bizim değil, Azerbaycan'ın qələbəsidir. Bunu ise bürünç medal kazanmış Azerbaycan'ın Yunan-Roma güləşçisi Rafiq Hüseynov dedi. Vəli, bugün biz kızıl medal alabilmedik ama çok sevinirik ki medalsız ülkeye gayet medal almayan komanda yoldaşlarımıza da hamısına da arzulayıram ki olimpiya medalını əldə eləsinlər. Bu sevinci bizim kimi onlar da yaşasınlar. Qeyd edək ki, Azərbaycan millisi olimpiyadada 3 gümüş, 4 bürünç medal qazanıb. Kamal Hüseynli, Zaur Əliyev, Space Xəbər.